Salam, virtual həyat yenə evlərinizin qonağıdır. Bu dəfə də yerli və xarici məşhurların ən maraqlı, ən təəccüb doğrucu, ən gülməli video və fotolarını tapıb sizin üçün toplamışıq. Elə isə vaxt itirmədən ilk görüntümüzə keçid alaq. Müğənni Xatun deyəsən artıq çəkisindən narahatdır. Və bunu sincabların timsalında hər kəsə bəyan edib. Elə isə xatunun rəfiqəsi İlahə ilə birlikdə pəhrizə girmək haqqında planlarını dinləyək. Sabahdan başlayıram dietaya. Hər başlayaq. Sultan, məşqlərin adı başlayaq. Aya da sabahdır, yoğun gün başlayaraq. Xatun, yəqin eşitmisən ki, əldən qalan 50 il qalar. Hər birinci gün pəhrizə oturub, ikinci gün pəhrizi pozub, sonra təkrar bazar ertəsini gözləyən, köklükdən əziyyət çəkən tək sən deyilsən. Həm unutma ki, böyük balıq böyük qayanın altında durur. İnsanların enini, uzununu bir-birinə qarışdıran hərəkətsizlikdir. Bax, dedi Yankiyə, gör rəqqaslarla birlikdə səhnədə necə şov yaradıb. Hə, səhnə performansı mütləqdir. Amma bu amillə yanaşı ulduzlar fit bədən quruluşuna da sahib olmalıdır. Məhz bu prinsip müğənni İlhamə Qasımovanın ətini töküb, bir dəri bir sümüyə çevirib. İfaçının belə sürətlə arıqlaması izləyiciləri təəccübləndirib və arıqlama sirrini onlarla paylaşmasını xahiş ediblər. Hətta qeyri-mütənasib boy ölçülərinə görə xanımları hadı və bıdıya bənzədənlər də olub. Amma İlhamə, bir şeyi də unutma ki, bir köynək ət mineyi börtür. Özünə əziyyət verib canını üzmə. Hə, indi sizə danışım Türkiyənin məşhur pop ifaçısı Sinan Akçıldan. Fərrah Zeydan ilə birlikdə çəkdikləri Şartdır klipi qısa müddətdə 50 milyondan artıq insan tərəfindən izlənilib. Nə deyirik ki, ay Sinan, təki addımların belə uğurlu olsun. Konsert mövsümü başladığı üçün məşhurlar bir yerdə dayanmır və uğurlu layihələrə qol çəkirlər. Həmin ulduzlardan biri müğənni, prodüser, şair, aktrisa, rəqqasə, modelyer, bir sözlə universal sənətçi Pink-dir. İfaçı konsert turlarından fraqmentləri izləyicilərinin ixtiyarına verib. Story and we sang our songs. We hung our pictures on the wall. Now those precious moments that we kept in store. Pink'in konserti sözün əsl mənasında səs-səda yaradıb deyə bilərik. Amma inanmıram ki, Elza Seyidcahanın şeiri qədər gündəmi alt üst edə. O şov biznesi çalxalayacaq, yox, ya da yazıçılar birliyini ayağa qaldıracaq bir şeir yazıb ki, gəl görəsiniz. Xüsusilə də sındırmağa qozum yoxdur. Sındırıram fındığımı misraları ilə. Belə yerdə neynəmək olar ki, Elza xanım? Qozun yoxdur, fındığına şükür. Az şeylərlə ovunmayan tək sən deyilsən. Toli kimi tanıdığımız prodüser Tariq Əliyev işindən yaman narazıdır. Sevil Sevinç bacıları ilə birlikdə xüsusi telefon proqramı vasitəsilə rəqqasə qiyafəsində necə lazımdır şərq rəqsinin altından girib üstündən çıxıb. Bizim yeni işimiz toylar, xınalar olacaq. Hər yerdə biz olacaq. Hələ görün bir-birimizə necə acıq verib oynayırıq deyə şərh də yazıb. Tolikın rəqqasə qiyafəsində rəqs etməsi kişi izləyicilər tərəfindən birmənalı qarşılanmayıb.
Eh, neynəmək olar? Hər halda sizi də başa düşmək lazımdır. Axı çörək aslanın ağzındadır. Bəzilərinin pul qazanmaq üçün canından can gedir, bəziləri isə bədənini 500 dollara sığortalayır. Elə müğənni, aktrisa, televiziya və radio aparıcısı Anna Sidakova kimi. Xanım müğənni sığortaladığı bədəni ilə alt paltarları reklamının siması olub. Aha, Yeah, you're looking like something that is happening in an universe that actually doesn't exist. Yeah, look. Yeah, that's the place. Your leg, bend your leg a little bit more. There. Yeah, that face that was also the leg up. Yeah. Bax belə, bugünə çatdıracaqlarımız bu qədər. Məşhurlara daha yaxın olmaq üçün həftə içi 5 gün, saat 9, 12, 15 və 20:00-da virtual həyatı izləməyi unutmayın. Hələlik!